Qərbin iflasa uğramaqda olan taktikası Prezident Şuşadan xəbərdarlıq etdi. Azərbaycanın güvən konsepsiyası Slovakiya Başnaziri Bakıdan Avropaya səsləndi. Azərbaycandan uzanan xilaskarlıq missiyası Bolqarıstan və Azərbaycan 1 Ocağın əhatəsində. Şərqi Avropa iqtisadiyyatı üçün Azərbaycan düsturu, yaxud Şərqi Avropada Azərbaycan vaxtı. Təməli daş qədər möhkəm olan qardaşlıq. Heydər Əliyev fondu ümumbəşəri mədəni irsin keşiyində. Şuşa qəhrəmanlıq, səfər və sülhün rəmzi, tarixi Xarı Bülbül festivalının tarixi məqamları. Səfər hər bir azərbaycanlının identifikasiya kodudur, yaxud zaman maşını bizi 1992-ci ilin dayanacağına aparacaq. Dumanın 3 qatı, ən yeni tariximizin canlı iştirakçısı Mir Şahin Ağayev 1992-ci ilin Kərkicahanına bugünün zəfərindən boylanır.